Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Akademik Gövhər Baxşəliyeva Azərbaycan Milli Elmlər Akademiyasının Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti vəzifəsini icra edəcək. Big As xəbər verir ki, bu barədə Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyəti qərar verib. Eyni zamanda İctimai Elmlər bölməsinə rəhbərlik də Akademik Gövhər Baxşəliyevaya həvalə olunub. Qeyd edək ki, Gövhər Baxşəliyeva aparıcı Zar Baxşəliyevin bibisidir.